Mənim əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla bu günlərdə təmaslarım, onun çox açıq, net bəyanatları bütün dünyaya göstərdi ki, Azərbaycan tək deyil. Azərbaycanın yanında Türkiyə kimi dünya çapında böyük bir güc olan dövlət var, qardaş ölkə var. Və bu dəstək bizi ruhlandırır, bizə əlavə güc verir və eyni zamanda bölgədə sabitliyin, istiqrarın təmin edilməsi üçün önəmli rol oynayır. Mən bunu bu günlər ərzində demişəm ki, Türkiyə bölgədə sabitləşdirici rol oynayır. Türkiyənin bölgədə və dünyada yalnız barışa hesablanmış siyasəti artıq öz nəticələrini verməkdədir. Həm yaxın şərq bölgəsində, eyni zamanda Qafqaz bölgəsində. Ona görə bugün bu Ermənistanın növbəti hücumu ilə əlaqədar yaranmış vəziyyət bir də onu göstərir ki, Türkiyə həm regionda, həm dünyada söz sahibidir. Əlbəttə ki, bu bizi gücləndirir, ruhlandırır və bugün həm bizim xalqlarımız, həm bütün dünya görür ki, Türkiyə-Azərbaycan birliyi nə deməkdir?